Oğuz rayon polis şöbəsinə şəhər ərazisində yerləşən evlərin birindən oğurluq edilməsi barədə məlumat daxil olub. Zərərçəkmiş ona məxsus mobil telefonların yaşadığı ünvandan oğurlandığını bildirib. Həyata keçirilən tədbirlərlə əməli törətməkdə şübhəli bilinən paytaxt sakinləri Ruslan Həziyev və xanım Mövsümlü saxlanılıblar. Araşdırmalar zamanı məlum olub ki, onlar zərərçəkmişin evində bir neçə gün qaldıqdan sonra mobil telefonları da götürərək həmin ünvandan xəbərsiz gediblər. Saxlanılan Ruslan Həziyev ev sahibinə özünü xarici ölkə vətəndaşı kimi təqdim edib. Faktla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.